Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Bir müddətdir ABŞ'da müalicə alan Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov Bakıya gətirilib. Oxu24.com xəbər verir ki, 56 yaşlı nazir paytaxtda özəl xəstəxanalardan birinə yerləşdirilib. Koma vəziyyətində olan Azad Rəhimov süni nəfəs aparatına qoşulub. Oxu24.com xəbər verir ki, Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmai Məmmədov açıqlamasında bildirib ki, nazirin vəziyyəti ağırdır. Ailəsindən aldığım son məlumata görə Azad müəllimin vəziyyəti ağır olaraq qalır. Deyə bildirib qeyd edək ki, ağciyər xərçəngi və qaraciyər sirrozundan əziyyət çəkən nazir yanvar ayında müalicə olunmaq üçün ABŞ-a yollanmışdı. Xalq artisti Arif Quliyevin vəziyyəti ağır olaraq qalır. Bu barədə Oxu Az açıqlamasında yeni klinikanın reanimatoloqu Emil Qasımov məlumat verib. O bildirib ki, xalq artistinə hazırda invaziv mexaniki ventilyasiya tətbiq edilib və o, süni tənəffüs aparatının dəstəyi altındadır. Hazırda xəstənin parametrləri qənaətbəxş hesab edilmir. Lazım olan bütün tədbirlər görülür. İntensiv müalicə davam etdirilir. Hələ ki, Arif Quliyevin vəziyyəti ciddi kritikdir. Qeyd edək ki, bir müddət əvvəl koronavirusa yoluxan xalq artisti Arif Quliyev xəstəxanaya yerləşdirilib. Ötən gün onun icmo cihazına qoşulduğu barədə məlumat verilib. Allah şəfa versin.